Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mövcud qanunvericiliyə əsasən pensiyalar hər il yanvar ayının əvvəlində ilin orta aylık əmək haqqına artım faizinə uyğun olarak indeksasiya olunarak artırılır. Hələlik dəqiq artım faizi bəlli olmasa da artımlar məhz bu aydan hesablanır. Belə ki, Dövlət Sosial Müdafiə Fondu 10,8% artım proqnozlaşdırır. Dövlət Statistika Komitəsi isə dünən ötən ilin ilk 11 ayında nominal orta aylık əmək haqqının 11,2% artdığını bəyan edib. 2023-cü ilin orta aylık əmək haqqı məbləğində qeydə alınan artım faizinə uyğun olarak pensiyalar yanvar ayından indeksasiya edilerek artırılacak. Dövlət Statistika Komitəsinin bugün yaydığı rəsmi məlumata görə 2023-cü ilin yanvar-noyabr aylarında orta aylık nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 11,2% artaraq 9.231,1 manat olub. Yəni, ötən ilin ilk 11 ayının nəticəsinə görə orta aylık maaş 11,2% artıb. Bəs pensiyalar neçə faiz artacaq? Məsələ ilə bağlı iqtisadçı ekspert Natiq Cəfərli Referans AZA açıqlamasında bildirib ki, hazırda pensiyada neçə faizlik bir artımın olacağını demək çətindir. 10,8%-lik indeksasiya artırılacağını bildirir. Rəqəm olaraq bu hər pensiyacının aldığı pensiyadan asılı olacaq. Təqaüdlərin təqribən 11%-lik artımı gözlənilir. Bunu manat ifadəsində söyləmək çətindir. Çünki hər bir pensiyacının aldığı təqaüdlər fərqlidir.